Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycanda məktəb direktorunun müəllimdən rüşvət istəməsinə dair səs yazısı yayılıb. Big Azrind Aza istinadən xəbər verir ki, söhbət Axtafa rayonu Aşağı Kəsəmən tam orta məktəbinin direktoru Mətanət Məmmədovadan gedib. Səs yazısına əsasən, direktor məktəbin müəllimi Vüsalə Məmmədovadan əlavə dərs saatları müqabilində hər ay ona pul verməsini tələb edir. Vüsalə Məmmədova isə imkanı olmadığını deyərək pulu verə bilməyəcəyini bildirir. Bundan sonra direktor həmin müəllimi otaqdan qovur və bu barədə hardasa danışacağı təqdirdə onu cəzalandıracağı ilə hədələyir. Şikayetçi müəllim Vüsalə Məmmədova Lent Az açıqlamasında yayılan səs yazısının ona məxsus olduğunu təsdiqləyib. O bildirib ki, direktor Mətanət Məmmədova özü də daxil olmaqla əksər müəllimlərdən əlavə dərs saatlarına görə 100 manat pul tələb edir. Şikayetçi məsələ ilə bağlı rayon təhsil şöbəsinə və təhsil nazirliyinə şikayət etdiklərini bildirib. İddiaya münasibət bildirmək üçün məktəb direktoru Mətanət Məmmədova ilə əlaqə saxlamaq mümkün olmadı.